2020-ci ilin iyulun 17-si dövlət sərhədinin Tovuz istiqamətində aktiv hərbi əməliyyatlarının dayandırılması ilə nəticələnib. Daha dəqiq ifadə etsək, döyüş meydanında sarsıdıcı zərbələr alan Ermənistan bu istiqamətdə tamamilə geri oturdulub. İyulun 12-sindən başlayan şiddətli artilleriya döyüşlərinə ən çox şahidlik edən Tovuzun Ağdam kəndi idi. İntensiv atəşə tutulan kəndin sakini 76 yaşlı Əziz Əzizov evinə mərmi düşməsi nəticəsində həlak oldu. Bununla belə mülki əhalinin hədəfə alınması Tovuzun cəbhə boyu yaşayış məntəqələrinin sakinlərinin əzmini qıra bilmədi. Döyüşlərdə Azərbaycan ordusu 12 şəhid versə də düşmənə layiqli zərbələr endirildi. Ermənistan silahlı bölmələrinin atəş nöqtələri, dayaq məntəqələri, artilleriya qurğuları, hərbi texnikaları, yüzə də canlı qüvvəsi məhv edildi. Tovuz döyüşlərindən sonra Azərbaycan müharibəyə hazırlaşdığını tədricən açıq şəkildə bəyan etməyə başladı. Axı Tovuzdakı əməliyyatlar Azərbaycan xalqının müharibəyə dair sifarişlərinin praktiki yöndə icrasını aktuallaşdırırdı. Dövlət xalq birliyi möhkəmlənir və bir-birini tamamlayan vahid gücə çevrilir. Tovuz döyüşləri 4 günlük aprel müharibəsindən sonra Azərbaycanın müasir hərb tarixində növbəti səhifə yaradır və qələbəyə gedən yolu təmin edir. Nəhayət, sentyabrın 27-sində başlayan vətən müharibəsi şanlı dastanın son cümlələrini gətirməli idi. Bu cümlələri isə müzəffər Azərbaycan ordusu döyüş meydanında qızıl hərflərlə yazmağı bacardı. Ermənistan məğlub oldu və sonra biabırçı kapitulyasiya aktına imza atmaq məcburiyyətində qaldı.